Rusiya ilə Avropa ölkələri arasında qarşı durma baş verərsə, Rus ordusuna ilk cavab verəcək NATO-nun öncü qüvvələrinə Türkiyə rəhbərlik edəcək. Ovqat.com xəbər verir ki, Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar ölkənin tanınmış jurnalisti Fatih Çəkircəyə müsahibəsində belə deyib. Jurnalist nazirdən soruşub. Amerika Birləşmiş Ştatları Avropanı Rusiyaya qarşı qorumaq üçün hazırladığı təlim ssenarilərində Yunanıstan yer alır. Türkiyə bu təlimlərdə niyə yoxdur? Son zamanlarda qəzetlərdə, televiziyaların gündəmdə bir nömrəli mövzulardan biri bu sual oldu. Nəhayət Yunanıstan Dədə Ağac sahillərinə Amerikanın döyüş helikopterləri və zirehli texnika ilə 20 min hərbiçisinin daşınması mübahisələri artırdı. Yunanıstan var, Türkiyə niyə olmasın? Türkiyə təcrid olundu mu? Milli Müdafiə Naziri Hulusi Akar cavabında bu mülahizələrin kökündən səhv olduğunu bildirərək deyib. Bu sözlər hardan çıxır? Avropanın təhlükəsizliyini hədəf alan Defender Europe manevri hər il keçirilir. Bir il şimalda və bir il cənubda. Bu il cənubda keçirilir. Bu, Amerika Birləşmiş Ştatları və Yunanıstan arasında keçirilən ortaq bir təlim deyil. Amerika Birləşmiş Ştatlarının rəhbərlik etdiyi və bu il 26 ölkənin qatıldığı çox millətli bir təlimdir. NATO-da bu manevrin bir mərhələsində iştirak edəcək. Türkiyə, NATO-nun çox yüksək hazırlıq səviyyəli vəzifə gücü, qısaca JFTV-nin komandanlığı 2021-ci ildə öz boynuna götürüb. Türkiyə VGTF-də iştirak edəcək. Deməli, Türkiyədə praktik olaraq bu təlimlərdə yer alır. VGTF haqqında məlumat vermək istəyirəm. VGTF NATO-nun hər hansı bir böhran və ya qarşı durma halında istifadə edəcəyi ilk cavab qüvvəsidir. Beləliklə, NATO qüvvələri harayasa, missiya üçün çağırılırsa, bölgəyə göndəriləcək VGTF gücünə Türkiyə rəhbərlik edəcək. Hulusi Akar, Türkiyənin əleyhinə yanlış məlumatların Yunanıstan tərəfindən yayıldığını iddia edir. Yunanıstan çox vaxt eyni şey edir. Türkiyəni sanki o təlimlərdə yoxmuş kimi göstərir. Yəni Yunanıstan, Türkiyə ilə arasındakı məsələləri Türkiyə-ABŞ, Türkiyə-Avropa İttifaqı arasındakı problem kimi təklif etmək istəyir. Nazir onu da bildirib ki, Yunanıstan hərbi cəhətdən Türkiyəyə yaxınlaşmaq üçün özünü zora salır. Fransa və digər Avropa ölkələrindən gəmi təyyarə alır. Halbuki, onun Türkiyənin hərbi gücünə çata bilməsi mümkün deyil və arada Yunan xalqının boğazından kəsilən külli miqdarda vəsait mənasız silahlanma yarışına sərf olunur. Baxın, Yunanıstan 3-5 döyüş təyyarəsi və 3-5 gəmi alıb. Heç yerə gedə bilməz. Bu kifayət deyil. Türkiyənin Türk ordusunun gücü ortadadır. Dünyanın ən güclü ordularından biridir. Bu iddialar ağla, məntiqə və riyazi hesablara uyğun gəlmir. Yunanıstan hökuməti bu silahlara pul xərcləyərək Yunan xalqının iqtisadi imkanlarını israf edir. Bunun xaricində heç bir nəticəsi olmayacaq. Bu, boş bir səydir. Yunan xalqı, akademiklər, elm adamları, təqaüdçü əsgərlər də bunu görürlər. Bu yanaşmanın doğru olmadığını söyləyirlər. Qeyd edək ki, son 25 ildə NATO özünün ən böyük hərbi təlimini ötən il keçirməyi planlaşdırırdı. Defender Europe 2020 adlanan bu təlim planında təkcə Amerika Birləşmiş Ştatlarından 37 min əsgərin iştirakı gözlənilirdi. Apreldən başlayaraq, iyuna qədər davam etməsi planlaşdırılan hərbi təlimlərə koronavirus zərbəsi dəydi. Amerika Birləşmiş Ştatlarının Avropa komandanlığındakı əsgərlərin az qala yarısı bu xəstəliyə tutuldu və iyunun sonlarında Polşada başlayıb bir neçə gün davam edən Defender Europe 2020 təlimləri çox mütəvazi şəkildə keçirildi. Təlimlərə cəmi 6000 Amerika Birləşmiş Ştatları əsgəri qatılmışdı. Defender Europe 2020 arzulanan səviyyədə keçirilməsə də Pentagonun planlaşdırılan təlimlərlə bağlı verdiyi açıqlamalar Kremldə ciddi təşviş yaratmışdı. Amerika Birləşmiş Ştatları Müdafiə Naziri Mark Esperin ötən il 5 martda açıqlamasında təlimlərin hədəfinin Rusiya olduğunu gizlətməyərək demişdi. Təlimin məqsədi Rusiyanı qonşuları ilə pis rəftarını dəyişdirməyə vadar etmək və bu barədə ona güclü siqnal verməkdir. Pentagon rəhbərinin bu təhdidkar açıqlamasına Rusiyanın cavabı özünü çox gözlətməmişdi. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova
ölkəsinin heç kimi təhdid etmədiyini, buna rəğmən NATO-nun Rusiya sərhədlərinə təcavüzkar qüvvə topladığını bildirmişdi. Xanım diplomat Amerika Birləşmiş Ştatlarına onu da xatırlatmışdı ki, tarixdə bir çox ölkələr əlinə silah alaraq Rusiyanı təhdid edib. Amma bütün cəhdlər uğursuz olub. Zaxarovanın ardından Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov mətbuat qarşısına çıxaraq gərginliyi bir qədər yumuşaltmağa çalışmışdır. O, bildirmişdi ki, Rusiyanın bu təhdidlərə cavab verməmək imkanı yoxdur, amma özünü lüzumsuz risklərə də atmamağa çalışacaq. Əlbəttə, Moskvanın NATO tərəfindən təşkil ediləcək Defender Europe 2020 təliminə necə yanaşacağı sualına cavab verəcəyik. Çox narahatlığa səbəb olan bu prosesləri göz ardı edə bilmərik, ancaq lazımsız risk yaratmayacaq şəkildə cavab verəcəyik. Amerika Birləşmiş Ştatlarının ötən il Rusiya sərhədləri ətrafında hazırladığı hərbi təlimlər istənilən səviyyədə alınmasa da NATO qüvvələrinin Qara Dəniz hövzəsində fəallaşması diqqətdən yayınmadı. Təsadüfi deyil ki, Defender Europe 2021 təlimlərinə az qalmış Rusiya, Cənubi Qafqazın bütün ölkələrində fəallaşmağa çalışır, gah Ermənistan və Gürcüstandakı 5-ci kolonunu aktivləşdirir, gah da Qarabağa sülhməramlı qüvvələrini yerləşdirir. Əslində, son zamanlar Azərbaycanda 5-ci kolonun fəallaşmağa çalışması, iri məmurların xalqı narazı salan təxribat xarakterli əməlləri də gözdən yayınmır. Baxmayaraq ki, 44 günlük müharibədən əvvəl rəsmi Bakı 5-ci kolona qarşı mübarizəni intensivləşdirmişdi. Savaş sırasında bu təmizləmə əməliyyatını dayandırmağa məcbur olan Bakı 10 noyabr atəşkəs sazişindən sonra xüsusilə orduda rus qafalı general və zabitlərin vəzifələrindən uzaqlaşdırılmışdı. Atılan bütün bu addımlar Azərbaycanın da yaranmış yeni situasiyaya uyğunlaşması prosesinin tərkib hissəsi kimi görünür. Rusiya siyasi təzyiqləri ilə bu prosesin qarşısını almağa çalışsa da, ölkəmizin qərb dövlətlərinin xüsusilə Türkiyənin yanında səhv tutmaqdan başqa alternativləri yox kimidir. Çünki Azərbaycan həm özünün ən iqtisadi telləri ilə qərbə bağlanıb, həm də torpaqlarının işğaldan azad olunmasında ən böyük dəstəyi Ankaradan alır. Türkiyə isə Hulusi Akar'ın da dediyi kimi, NATO-nun Rusiya işğallarına qarşı baş verə biləcək qarşıdurmalarında öncü birliklərə rəhbərlik edəcək. Dolayısıyla, strateji müttəfiqimizin qoşulduğu hərbi gərginliklərdə Azərbaycanın tərəfsiz mövqe nümayiş etdirməsi qardaşlıq əlaqələri baxımından o qədər yaxşı təsirat yaratmaya bilər. Bəs 2011-ci ildə qoşulmama hərəkatına qoşularaq hazırda 2022-ci ilə qədər təşkilata rəhbərlik etmək missiyasını boynuna götürən və bu statusla qlobal hərbi gərginliklərdən yayınmağa çalışan Azərbaycan necə bu yay nəhənglər arasından çıxması gözlənilən hərbi qarşıdurmalarda qardaş kimi üzərinə düşənləri yerinə yetirə biləcəkmi? Yəqin ki, bu sualın cavabı qısa müddətdən sonra aydınlaşacaq. Zənnimcə Rusiyanın açıq şəkildə ermənilərin yanında yer alması və bu mövqeyini indiyədək davam etdirməsi də rəsmi Bakının qərarında mühüm rollardan birini oynamalıdır.